Keçmiş sahibkar Şəmsi Səmədzadə ilə bağlı olduğu deyilən video bir neçə gündür sosial şəbəkələrdə yayılır. Eyni cinsli şəxslərin intim anlarından əks olunduğu video geniş müzakirələrə yol açıb. Şəmsi Səmədzadənin qardaşı Niyazi Səmədzadə məsələ ilə bağlı açıqlamasında bildirib ki, video montajdır. Videodakı digər şəxs olduğu deyilən massaj fəaliyyəti ilə məşğul olan Hayat ləqəbli şəxs video açıqlama yayıb. O, videonun yalan olduğunu söyləyib, bildirib ki, keçmiş sahibkarın nüfuzuna zərər vurmaq üçün video montajlanıb